Qarabağ azarkeşləri, diqqət! Sabiq ulduz hücumçu Juninho Alivio yenidən Ağdam klubuna qayıda bilər. Hazırda Braziliyanın Flamengo klubunda çıxış edən 29 yaşlı forvard yanvarda icarə əsasında komandaya qatılmaq ehtimalı ilə gündəmdədir. Baş məşqçi Qurban Qurbanov isə artıq əsəbi gözləntilərini gizlətmir. O, Juninho'nun dönüşünü komandası üçün kritik bir addım hesab edir. Yayda Qarabağ Juninho'nu heyətə qatmaq üçün danışıqlar aparsa da, yüksək maliyyə tələbləri səbəbindən razılıq əldə olunmamışdı. İndi qış fasiləsində icarə variantı gündəmə gəlib və transfer reallaşa bilər. Juninho hazırda əsas hücumçu rolunda olmasa da, Libertadores kubokunu qazanmış təcrübəsi ilə komandaya böyük güc və liderlik gətirə bilər. UEFA Çempionlar Liqasının əsas mərhələsində çıxış edən Ağdam klubunun Braziliyalı müdafiəçisi Mateus Silva da Flamengo'nun diqqətini çəkib. Braziliyalılar Mateus'un Juninho ilə dəyişdirilməsini düşünür, amma rəsmi danışıqlar hələ başlamayıb. Qurban Qurbanov artıq komandasında ciddi güc boşluqlarını görür və Juninho Alivio'nun dönüşünü strateji bir fürsət olaraq qiymətləndirir. Bu transfer gerçəkləşərsə, Qarabağın hücum xətti tam güclənəcək və komandaya yenidən Çempionlar Liqası səviyyəsində rəqabət qabiliyyəti gətirəcək. Sizcə Juninho Alivio Qarabağa qayıtmalıdır? Onun dönüşü komandanın uğurunu artıracaq, yoxsa riskli olacaq? Fikirlərinizi şərh bölməsində paylaşın və dostlarınızla müzakirə edin.